Belə getsə, bu məktəb şagirdsiz qalacaq. Vaxtı ilə 800 yerlik olan bina o qədər bərbat vəziyyətdədir ki, indi cəmi 300 şagird qalıb. Söhbət Şəmkir rayonunun Çınarlı qəsəbəsində yerləşən şəhid Etibar Həsənov adının bir saylı tam orta məktəbdən gedir. Nə qapısı qalıb, nə pəncərəsi. Valideynlər deyir ki, bilmirik uşağın təhsili ilə maraqlanaq, yoxsa sağlamlığı ilə. Qəzalı məktəb binası ilə bağlı aidiyyatı qurumlar nə deyir? Ətraflı sujetdə. Nə qapısı var, nə polu var, nə pəncərəsi. Bilmirik biz uşağın təhsilindən maraqlanaq, yoxsa sağlamlıqla maraqlanaq. Pastıran aparıq həkimlərə. Çünki pəncərələr yox, bütün günü soyuq. Dikilən gündən bugünkü günə kimi hələ burada bir təmir iş görülməyibdir. 800 nəfəri məktəb, indi olubdur 300 nəfəri, o da heç tam gəlmir. O da günü-gündən azala-azala gedir. Bura Şəmkir rayonunun Çınarlı qəsəbəsində yerləşən şəhid Etibar Həsənov adına bir saylı tam orta məktəbdir. 1984-cü ildən istifadədə olan təhsil ocağı illərdir qəzalı vəziyyətdədir. İş o yerə çatıb ki, baxımsızlıqdan binanın bəzi yerlərində ağac bitib, taxtaları çürümüş və aralanmış döşəmənin üzərinə köhnə partalar vurulub. Vaxtı ilə bu geniş və işıqlı olan sinif otağı hal-hazırda istifadə olunmur. Buna səbəb isə sinif otağının tamamı ilə yararsız vəziyyətdə olmasıdır. Mən 6 ildir bu məktəbdə oxuyuram. 6 ildə mən burada da bir şərait görməmişəm. Yəni, bir pollar bərbat gündədir. Odun yandırırıq məktəbdə. Xəstələnirik, məktəbdən qalırıq, təhsil ala bilmirik. Bəzi müəllimlərimiz də bu dəqiqə xəstədir və uşaqlar da daxil ona. Çox soyuqdur, həqiqətən də çox soyuqdur və biz üşürük. Məktəbin ən böyük problemlərindən biri də istilik sisteminin olmamasıdır. Siniflərdə odun sobaları qurulsa da, qapı pəncərələrin yararsız vəziyyətdə olması otaqların isinməsinə imkan vermir. Şəhid Etibar Həsənovun anası da övladının adını daşıyan məktəbin bu vəziyyətdə olmasından narazıdır. Mənim oğlum da gör, bu məktəbdə oxuyub, qutarıb, 30 ildir şəhiddir. Onun adını daşıyır, amma mən onun adına yaraşdırmıram. Elə valideynlər var, buradan uşaqlarını köçürdüb, o biri məktəblərə qoyub. Qış sezonu demək olar ki, davamiyyət yoxdur. Nəyə görə soyuq olur, şərait yoxdur, istilik yoxdur. İstilik olsa, yaxşı olar məktəb. Uşaqlarımız da təhsil ala bilər. Məktəbin kollektivi və valideynlər dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də hələ ki bir nəticə yoxdur. Qazax Tovuz Regional Təhsil İdarəsindən ATV xəbərə bildirildi ki, məktəbin təmiri regionların sosial-iqtisadi inkişafı dövlət proqramına salınıb. Təhsil ocağı gələn il əsaslı şəkildə təmir olunacaq. Mədinə Niknəcət, Sadət Ayazqızı, Rüfət Bayramov, ATV xəbər.